Salam aleyküm, hoş gelmişsiniz. Salam aleyküm, hoşunuza gelin. Darıxmışdınız bizim için. Elbette, bir neyse vaxt görmürük, darıxmalıyız da. Demek ki, geçen defa en çok gileylendiğimiz mevzu bu oldu ki, zakuska yoktu süfrədə. Ona göre bu sefer sizin el elədi ki, sizin ürəyiniz olsun. Zakuska yoktu, yoksa zakuska az oldu, deyin gileylendi. Çok azı gileylendi. Belə yok, kabak yok. Yok da meyveydi de ancak ona göre. Bu defa artırlaması ile. Yol vermiş biz ama bu defa da gileylensə yəqin sünnet toy eləyəcək sizin için. Deməli belə, bizim yeməklərimiz gələcək. İndi o yeməklər gələnə kimi hələ ki biz... Yenə gələcək. Gələcək. Biz söhbətimizə başlayaq. Sizdən bir də istəyəcəm ki, hər söhbətin axında bir-biz sağlıq deyəsiz. Başlayaq onda. Hazırsınız? Bəli. Yo, biraz daha hazır olacaq. Hərəkəzə başlamış. Nə çatışmırsa, ona araq məclisi demək olmaz. Mənə görə araq belə bir şeydir ki, araq mütləq dost məclisində içilməlidir. Məsələn, viski var, viskini tək içə bilərsən. Şərab 2-3 nəfərə içilən bir şeydir, amma ki araq elə bir şeydir ki, siz deyirsiniz zakuska yoxdur, düzdür, mən o söhbətdə olmuşam, indi şey eləmək istəmirəm. Amma ki o ki məclis yaxşı olur, məclis, o ki şaxdan qırağında çıxırsan, qara çörək, biraz yanında başqa bir şey, o dost məclisi yaxşı olanda araq da yaxşı olur. Belə bir şeydir ki, yəni sən qarşında oturan sən zakuskan elə. Əgər sən onun ürəyini tutursa, münasibətin, ünsiyyətin yaxşıdırsa, eləsən zakuskasız olaraq ola bilirsin. Yox, pul yoxdursa deyil. Yəni pul əsas önə pul önəmli deyil də pul üçün. Çünki məsələn ayrılan ikinci fərdə olur. Dərdi pul olur. Məndə rahatdır. Mən həftə bir dəfə təzə işə qəbul olmağımı qeyd edirəm. Hər həftə bəhanəm varmı? Ya məsələn tək olanda adam araq getmir axı. Yox, gedir. Yox, mən də elə evdə məsələn tək olanda içə bilmirəm də. Yəni həqiqətən uzaqbaşı profilaktik, nə bilim, boğazın ağrıyır, 50 gram içərsən, ama adam darıxır, o söhbət ki olmadı, oradakı məclis olmadı, içmək olmadı. Süzən əli dəyişməzlər deyirlər, mən bilmirəm nə içəcəksiniz, əlim də ora çatmır. Mən ən sevdiyim nə içəcəksiniz? Birinci gün, Allah'ın başlayan yüngül olsun. Məncə sağlığı gündüzlərdən, hə, hamınız xoş gəlmişsiniz. Həməşə belə yeyib içməkdə məclislərdə. Allah təala həməşə canınızı sağ ömrü uzun eləsin. Bu badənə ağzına yerə qoymasın. Yeyinizi kef eləyin. İnsana bir dənə həyatda yeyib içib kef eləmək qalacaq. Başqa heç nə heç kimi hasar aparan deyil. Belə sizlərin sağlığına. Sağ olun. Sağ olun. Məndə uzun da, məndə sağa sola dalga qovamızı çatır. Sağ olun. Sizlərin sağlığına. Buna zakuska lazım deyil. Bu baldış. Hoş olsun. Sağ olun. Necə gedir? Elə gedir nətər, bal kimi. Bizdə söz var deyirlər, elə öz evinə gedir. Keçək ikinci mövzumuza. Deməli, araq içməyin sizcə səbəbi nədir? Yəni, hər adamın özü üçün başqa səbəbləri olur da. Amma ümumi olaraq stresi azaltması səbəb göstərilir. Sizin xüsusi səbəbiniz nədir araq içməyin? Ay, bütün rayon bilir ki, biz dərdimizdən içirik. Belə deyək də, o işdən biraz o başımı çəkirsən ki, mən biraz uzaqlaşım da bu söhbətlərdən, əsas ona görə olur. Hər dəfə işdən çıxanda. Bəli, hər gün. Demək olar hər gün. Mən səndə deyim, özümü sərbəst istəyirəm. Kefimi rahat istəyirəm. Beynimi rahat istəyirəm. Heç kimlə alım yox, qalım yox. Özüm üçün yeyirəm, içirəm də. Hər gecə, problemsiz. Əsas odur, yəni o dost məclisinin də əsas... Oturursan, o adamla içirsən ki, içəndə keyfi yaxşı olsun. Ələ bir şeydir ki, o... Valla. Bəzilərinə ekstra şey. Yolda içdim başlar kəllatmaq. Hə kəllə niyə açsa bana deyə gülmə, ona gələ kəllat azıq. Elə adamlar da var, məsələn içir agresiv olursa da elə çalışırsan ki elə məclisdən qaçasan da. Mən məsələn, mən içəndə bir dənə özümə qadar qoydum yeganə şey var ki, telefonu atıram qırağa ki, sosial şəbəkələrə girməyəm, ya. Hə, əsas bağlıdır. Çaşarsan bir də kiməsə nəyəsə yazarsan. Hər an yaza bilərəm ki, sən mənə niyə əskəyini attın, ya o yaza bilərəm də, ya. Hə, təki can sağ ol. Ya sözüm də, nəyə gördüyüsünüz? Hə, düz deyək, bir məkin arasında çox... Hə, də bunu sözüm görə, bunun oldu, bunun axırı yiyib çıxacaq, ya. Bəli, ananas. Hə, ananas düz, elə, başlamış qeyli ondan başlayaq. Oqtanı çox keçək öbürlərə. O dövrdə bir şair olubdu, Məhəmməd Hadi kimi də, elə bil ki, ancaq yiyib içirmiş, amma dəhşət istedadlıymış. Bunu da bezdirirlər, gəlib deyirlər ki, az içkinə sənə ziyandır, bunu içmə sənə ziyandır, eləmə belə. İçki can sağlığının düşmənidir, gəl içək canımızın sağlığına. Bəli. Sağ ol maşı, sağ ol şair. Sağ ol, əcdəxan. Ol olur. Yavaş yavaş mal koşulunu mevcut sağlıksa diyebilirsin. Allah aşkına. Tecrübe yöre. Tecrübe yöre. Tecrübe yöre. Tecrübe yöre. Tecrübe yöre. Tecrübe sağ ol. Tecrübe
İndi sualımız belədir ki, Sazla Mamedov necə gedir? Bunu öyrənmək üçün də gələk Sazla Mamedovun dadına baxasınız. Təbii ki. Həbirsiniz. Onda buyurun, uş eləyin. Fikirlərinizi öyrənmək. Mamedov sazdan çox istifadə edir. Mən saz deyəndə ağlıma ancaq cızbız gəlir. O ciyərlə cadla olur, o başqa məsələ olur. O tipik Bakı yeməkdir. Cızbız başqa şeydir. Saz başqa şeydir. Bu saz deyilmək. Dada babanın, cadda babanın deyilmək. Yuxa üçün olur. İndi çöndərmişi eləmişik bunu yemək üçün. İndi yemək pişiririk. Bir də önəmli şey bilirsən nədir? Azərbaycanda məsələn, hansı rayona gedirsənsə, hansı zonaya gedirsənsə, gəlir oranın məxsus yeməyindən yiyəsən. Biz bir dəfə məsələn, Qəbələn tutaq ki, yaxşı yeməkləri var. Amma piti Qəbələ deyil axı. Bir dəfə getmişik Qəbələyə, piti zakaz eləmişik. Görürük ki, gəlir pitinin içində sümüklü ət zat. Pitidə sümüklü olmamalı axı. Məsələn, sən gəlir pitinin şəkildə yeməlisən. Piti şəkildə yeməlisən. Tutaq ki, mən indi, nə bilim, əslən ucarıyam, mən gedim ucarda gürcü xingəli zakaz verim. Orada nəsə xəmir və ətin qarışığı bir şey olacaq da. Ortalığa gəlib çıxan bir şey. O mümkün deyil də orada. Belə elə bir şeydir ki, hansı zonadasansə ona məxsus yeməyi yeyəsən ki. Amma o çox da Azərbaycanlarda alınmır da. Yəni Amerikaya gedib dolma restoranı axtaran bir millət olaraq. Mən içməyə çox gec başlamışam. 27 yaşında fikirləşdim ki, birdən klub 27-yə qoşularam. Olmadı, indi 31-dəyəm. Amma ki, maşallah. Çox sağ olun. Amma ki, başlayanda bizim bir dostumuz var idi. Daha çox sağlıqları o deyirdi və onun atası hərbçidir. 1-ci, 2-ci Qarabağ müharibəsində olub. Hərbçilərdə belə bir şey var ki, çox sağ olun. Allah sizə sağlıq versin. 3-cü dostu heç vaxt demirlər. Bunun öz dərin mənası var. İndi deyib qanınızı qaraltmaq istəyirəm. Xoş bu. Mən də belə bir dəyişiklik eləyib bu üçüncünü demək istəyirəm. Burada olmaq istəyib bizlə ola bilməyənlərin sağlığına, bütün yiyib içən insanların sağlığına. Amin. Kim içirsə, kim xoşlayırsa onların sağlığına nuş olsun. Nuş olsun. Ürəyi burda olur, göz burda olmayanlar. Mən demək istəyirəm. Deyilə kəsələmə deyilə. Qırdırma gəl. Aleydə. Sağ ol, öpürəm. Deyilə sağ ol. Necə gedir sazla? Sazla əyala. Əyala. Deməli, rusların belə bir atalar sözü var ki, çay, vodka kimi bol-bol içə biləcəyimiz bir şey deyil. Bəli. Bəs siz bu barədə nə düşünürsünüz? Ümumiyyətlə, vodkanı, arağı hansı sıxlıqla içmək lazımdır? Məncə həftədə bir dəfə daha yaxşıdır ki, belə özü mükafatlandırmaq kimi. Boşda qadalım. Sağlıq növbəsi kim nədir? Cavadda. Mən Cavad, səndən sağlıq. Bəli, yox. Amma mən tək belə ki, dənsil verilə bilir. Mən biraz minimalizmi qoşduram, ona görə yəqin ki, minimalist bir sağlıq olacaq. Mənə görə həyat bir yarışmadır, daha çox da milyonçu verişinə oxşuyur. Maddi qayğılarımızdan dolayı, ona görə mən 50-50 haqqından istifadə edilmək istəyirəm. Sizin sağlığınız olsun. Sağ olun. Bir daha borc olur, 90 zəng eləmə. Öpürəm. Sənə ki, kim elədi bu? İndi hazırsa, əsas məsələ gəlir. Həm, indi hazırıq. Arağın yanında ən çox arzulanan, araq deyəndə yada düşən əsas yemək. Pul duyuş, hə? Arağın yanında pul nədir? Kebab. Kebab gəlir. Hə, gəşəm. İndiki sualımız belədir ki, kebabla Mamedov necə gedir? Hansı kebabla necə gedir? Ümumiyyətlə, bir kebabçı kimi mən bu söhbətə qarışmaq istəyirəm, ziyalı mövqeyi bildirmək istəyirəm. Kebabçının ziyalı mövqeyi. O ki, biz məsələn dostlarla yığışanda heç vaxt stol açmırıq. Stol açırıq, orada buğlamanı maksimum yiyərik. Kebab belə söhbətdir ki, mangal üstü olmalıdır. Mangal üstü ilə Mamedov kebabın yanında. Mangalın yanında, mangalda. O ki, şişdən çıxartdım, belə cız eləyəli, cız eləyir. Kebabçının əli yanmır, indi o ayrı söhbətdir. Sən istəyirsən özü o yaxın istəyirsən. Sən özü o təmiz yaxın istəyirsən, ha. O verəncə, baba, təsəvvür edin, evin mangalda götürmüşəm. Gəl kəndə sana bir dənə beləyin quzusu kəsəyim orada. Mən gələcəm mənim. Gəl gözüm istəyirəm. Amma ki, mən əvvəldən bastırma edəyəm. Axırda qurbanı bəyən qonaqlar. Bəyən bastırma nədir? O əti doğrayıb, orada beyləqanda ət bastırması yoxdur. Beyləqan hər şeyi dadlıdır, ki orada. Yəni, siz deyib, o Mamedovun sizin gitsəkdən, ha, Boris Omuzda. Bu Mamedovun nəyə sağlamız orada? Yox, onlara deymə, onlara, o Mamedov aparacaq beyləqana. 100% bəlli. O Mamedov beyləqanda gecəyəcək. Arqayın hep eləyəcəm. Sən mənim bölümdə oturum, niyə xırt deyə qədər? Mən sən o sürəyəb bilməyib, oğlum yerindəsən o sürəyəb. Mənim sırqa tapılmamış, çox şeyləm yerim. Sürq bura. Sürq bura. Bu mənim babamın məsləhətidir, qulağıma sürəyəm. Nə dəxilsən? Mavi, hə? Mavi.
Valla bu da hem onun məsləhətidir. Vur, kolunu vur, hem Ümid oldu. O da qulağıma sınır edir. Koru, tutukar onu, bir ünlüsür, sen tutursun, ha. Sağ ol. Sağ ol. Götür, kim deyəcəyə sağlığı? Mən evdə de görmə deyirsin, nə gəlmişdin bura, bugün nə yığılmışsınız buraya? Nə istəyirdiniz burada? Arzum odur ki, hamıya bir dənə futbolçu var, bəlkə tanıyarsın, Pike. Şakir Anəri. Onu o həyatını hazırlayam hamıya. Çünki adam futbolla bağlı bütün titulları udub, dünya çempionu, Avropa çempionu, Çempionlar Liqası, İspanya çempionu, hər şey udub. Və aslında Şakir Anəri. Eve gedəndə həyat yolaşı Şakir Anəri. Yəni insan eve gedəndə yatır. Yəni arzusu yoxdur da, belə xəyala dalsın, yoxdur. Gedən kimi yatır. Ay, Şakir Anəri araq içir. İçər yəqin ki, yəni. Ona Mamedov yollamaq lazımdır. Tərlan. Gel görün qadalım bura. Bura gelin başa dönüm. Bunlar gene qatıb qatışdırıblar. Şakir Anəri, Şakir Anəri hamısını bura. Gel buraya bunun yanına. Gel bura gel. Qor görüm sükanı. Tutmayan bacım oğluna. Tərlan. Mavidov sazı necə gelir? Ben yemedim, haksız yedim. Siz sazı... Kebapla deyə bilərəm. Gel görüm nətər gelir qadar. İndi... Buyur. Sək sonra baxın lan. Yox, sağlıq göndərdim. Yox, sağlıq sırası səndə. Sağlıq səndə də, sağlığını deyəsən də, Şakir Anəri zadı qadır qadır. Mən dedim, hamıya pikə sağlığını. Pikə sağlığını, pikə sağlığını. Heç pikə sağlığını, yaxşı yedir. Sağ olun, sağ olun. Pikə sağlığını, sağ olun, sağ olun. Gör Şakirənin hörmətinə bax. Sağ ol. Ərin də sağlığını sildirir. Sağ ol mənim, sağ ol. Necə getdi Mamedovla kebab? Qəşəng. Görmürsən nəsə gedir. Gündüz daha demişkən olsun, piyatlı gedir. Kefimdən gəlir. Nə üçün siz? Nə üçün sizdən? Mən öz qarqı açdım. Qarqı açdım, qarqı açdım, mən sizə bir tepsiyüz. Gə mənə sözüm. Bu ərzəhal araq deyə bəni. Mən də ondan... Ucu yavaş yavaş T9-la danışmağa kesilir, deyə sizsiz. Deyən rüya yazasın la yavaş yavaş. Tabii ondan sonra ki, hamı keyif. Heç kim istəyən deyil, ananasdır. Dur sağlığı, de söz deyin, cəmatı axırınız olmasın, axırınız olsun. Bunu içmək istəyirəm özümüzün, yox. Bu videodan sonra Mamedov alacaq bütün insanların sağlığını içmək istəyirəm. 100 saniyə. Ana ya, bunu içmək olan sağlığına. Milyonların sağlığına, bəli, təbii ki. Sağ ol. De. Bu günləri burada oturanlar hamısı var, yanımızı izləyənlər, bizi əziyyətimizi çəkənlər var. Bunları hamısını dinlə, valideyn büyüdü, başa çatdırıb, yani ortaya çıxardı. Bizi də valideynlər büyüdü, söhbət ondan deyil. Amma bir şey deyim ki, deyir büyüdüb bizi çatdırdın başa. Hər cür zəhmətmə çatıbsan ata. O qara saçlara dənlər də saldın, o ağ saçlarına qurbanam ata. Deyir, demirəm qocalıbsan, hələ cavansan, həyat yollarımda yanan çıraqsan, sən mənə arxasan, həm də dayaqsan, o döyünən ürəyinə qurbanam ata. Mamedov vurub, ürəyim açılıb. Belə yerdə Elmar Abdullayevin ana sevgahı nə gəlir? Sağ dirin yaşlı duyan anamanız. Kidvə. Yerdə. Ana sevgahı gəlməmiş. Büyücü bu məclisdə dinlə. Hamının valideynlərinin valideynlərinin sağlığına. Bizim valideynlərin sağlığına. Sağ olun. Deməli hələ sağlıq dedi. Yox, hamamım deyim belə. Hamı deyib, hamı deyib. Hə, boğuşdur. Hamı deyib. Sizin öz arabızda ən yaxşı sağlığı deyən, yəni öz arabızda seçimdə, sizə kim oldu? Məncə Enum Əməlli. Məncə, Əli. Hansı idi o? Şehir dedi, Əməllim. Can sağlığı söhbəti. Rəyəcək, qardaş. Mən acıydım, yəni ət yedim onu. Məllim yükləyindən girim, narahat olmadı, arada bir... Əsas oldu ki, ürəyimiz oldu. Yəni, keçən nəfəkindən sonra biz dedik ki, sizi zakuskasız qoymayaq. Yox, biz bəyənsək, növbət dəfə olmayacaq. Hə, yenə bəyənməyib, gələn dəfə də gələn dəfə. Təbii ki, yə. Çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun gəldiyiniz üçün. Hər birimizə minnətdarım. Mən minnətdarım. Yenə gözləyirik.